Dövlət yol polisi qəzaların qarşısının alınması üçün bütün imkanlarından maksimum istifadə edir. Xüsusilə maarifləndirmə tədbirləri gücləndirilir. Piyadaların intizamının artırılması, təhlükəsiz davranış vərdişlərinin aşılanması, uşaq və yeniyetmələrin iştirakı ilə baş verə biləcək yol nəqliyyat hadisələrinin qarşısının alınması məqsədilə tərəfimizdən ümumi təhsil müəssisələrində mütəmadi olaraq maarifləndirmə tədbirləri həyata keçirilir. Hazırda ümumi təhsil müəssisələri yay tətilinə buraxıldığı üçün biz bu tədbirləri məktəbə qədər təhsil müəssisələrində, yəni uşaq bağçalarında davam etdiririk. Uşaq bağçalarında keçirilən tədbirlərin məqsədi uşaqlar böyüyəndə gələcəkdə yol hərəkəti qaydalarını daha rahat və asan şəkildə mənimsəsinlər deyə, onlarda indidən yol hərəkəti qaydalarının öyrənilməsinə həvəs və marağın artırılmasıdır. Bağçalarda keçirilən tədbirlər zamanı uşaqlara küçə, yol, səki, piyada, avtomobil, svetofor və digər anlayışlar barədə ətraflı məlumatlar verilir. Valideynlərə müraciət edirik ki, az yaşlı uşaqları öz başına nəzarətsiz küçə və yollara buraxmasınlar, dükanlara göndərməsinlər. Kənd yerlərində ev heyvanlarının ötürülməsini uşaqlara həvalə etməsinlər. Əziz valideynlər, bununla da siz öz uşaqlarınızı qəzalardan qorumuş olarsınız. Küçə və yollarda da tərəfimizdən sakinlərlə mütəmadi olaraq maarifləndirici söhbətlər aparılır. Onlara yol hərəkəti qaydaları barədə məlumatlar verilir. Apardığımız profilaktiki tədbirlər öz müsbət nəticəsini verir. Belə ki, aparılmış təhlillərlə müəyyən edilmişdir ki, son 6 ayda Şəki Dövlət Yol Polis Bölməsinin xidməti ərazisində baş verən yol nəqliyyat hadisələrinin 50%, yəni 3-ü piyadaların iştirakı ilə baş versə də, həmin hadisələrin heç biri piyadanın yol hərəkəti qaydasını pozması səbəbindən baş verməyib. Lakin bu göstəricilər bizi arxayınlaşdırmır, tərəfimizdən maarifləndirmə tədbirləri davam etdirilir. Şəki turizm şəhəridir. Yay mövsümündə hərəkətin intensivliyinin yüksəlməsini nəzərə alaraq, hərəkət iştirakçılarına bir daha müraciət edirik ki, yol hərəkəti qaydalarına ciddi şəkildə əməl etsinlər ki, arzu olunmaz hallar yol nəqliyyat hadisələri baş verməsin. Sürücülər piyada keçidində nəqliyyat vasitələrini saxlayaraq piyadalara yol versinlər, piyadalar da öz növbələrində səkilərlə hərəkət etsinlər, ehtiyat hissələrlə hərəkət etsinlər, yolun hərəkət hissəsini müəyyən olunmayan yerlərdən keçməsinlər, svetoforun və ya nizamlayıcının işarələrinə riayət etsinlər. Əks təqdirdə yol hərəkəti qaydalarını pozan hərəkət iştirakçıları barəsində yol patrul xidməti əməkdaşları tərəfindən Azərbaycan Respublikasının qanunvericiliyində nəzərdə tutulan qaydada inzibati tənbih tədbirləri görüləcəkdir.